İlyas Əfəndiyev, sən həmişə mənimləsən. Lirik psixolojidiram. Əsər bir pərdəli piyesdir. Əsərdəki obrazlar. Həsənzadə, Nargilə, Nəzakət, Xurşid, Aydın, Fərəz Fərəcov, Sarı Saçqız və başqaları. Əsərdə 46 yaşlı Həsənzadə Sement Zavodunun direktorudur. O həyat yoldaşı Xurşidi, oğlu Aydın hələ lap körpə ikən itirmiş, oğlunu tək başına böyüdüb 19 yaşına çatdırmışdı. Ona ali təhsil də vermişdi. Artıq dəmir yol vağzalında oğlu Aydını Başqırdistana işləməyə yollayırdı. Həsənzadə uzun illər oğlunu tək böyütmüş, heç kimdən ailə qurmamışdı, heç bunu ağlına da gətirməmişdi. Tez-tez mərhum arvadının ruhu ilə danışırdı. Nargilə adlı bir qız Həsənzadəyə vurulmuşdu. Onun 19 yaşı var idi. Orta məktəbi təzəcə bitirmişdi. Lakin ali məktəbə qəbul ola bilməmişdi. Azərbaycan dilindən bircə balı çatmamışdı. Neçə vaxt idi ki, Həsənzadəyə qarşı ürəyində sevgi yaranmışdı. Ona görə də Həsənzadəni həmişə izləyir, onun hər hərəkətinə göz qoyurdu. Nargilə ona o qədər vurulmuşdu ki, hər vəclə Həsənzadənin evinə getmək, onunla söhbətləşmək istəyirdi. Bir gün Postalyon qəzət jurnal gətirəndə, Nargilə qəzət və jurnalları ondan alıb, özü Həsənzadənin evinə gəlir. Yalandan deyir ki, Postalyon nəxoş idi. Beləliklə, bu şıltaq qız yavaş-yavaş özü haqqında danışır. Məlumat verir. Nargilənin adına Cağlı Taleyi var idi. Onun doğma atası Nargilə lap körpə ikən müharibədə həlak olmuş, anası Nəzakət bir neçə il sonra Fərəc adlı bir kişiyə ərə getmişdi. Həmin kişidən də anasından 3 uşağı olmuşdu. Nəzakət Fərəci heç sevməmişdi. Ərə öləndən sonra yiyəsiz qalmamaq, darıxmamaq üçün Fərəclə evlənmişdi. Ondan çox qorxurdu. Bir kəlməsini kələmirdi. Ərindən qalan 3 otaqlı evdə yaşayırdı. Fərəc Nargiliyə heç vaxt mehribanlıq göstərməmişdi. Bu, onun psixologiyasına çox təsir göstərmişdi. Anası da qorxusundan qızının tərəfini tuta bilmirdi. Bütün bunları Nargilə Həsənzadəyə danışmış, öz başına gələnləri ona nağıl eləmişdi. Başına gələn ən dəhşətli hadisə isə onun atasından qalma evindən çıxarılıb xalasının evinə köçürülməsi olmuşdu. Fərəz Nəzakəti məcbur eləyir ki, bu evdə ya o qalmalıdır, ya da mən. Qızına de ki, çıxıb bu evdən geçsin. Nəzakət də Fərəzdən çox qorxduğu üçün qızını evindən çıxartmalı olur. Bütün bunları Həsənzadəyə deyib ağlayır. Həsənzadənin ona yazığı gəlir. Onu direktoru olduğu zavodda nəriyyatçı vəzifəsinə təyin eləyir. Nargilə tez-tez Həsənzadənin evinə gəlir. Onunla səmimi söhbətlər edir, evini təmizləyib səliqəyə salır. Onu həyata bağlayan, sevdirən yalnız Həsənzadə idi. Rəfiqəsi Surik neçə dəfə Nargiləyə zəng eləyib, restorana, tansa, əylənməyə çağırmışdısa da, o getməmişdi. Bir gün Nargilə Həsənzadənin evində kitab şkafın səliqəyə salanda, bir kitabın arasından qurumuş, lakin ətri hələ də itməmiş bir çiçək tapır. Həsənzadə bunun boy çiçəyi olduğunu deyir. Onu insanlara bənzədir. Deyir ki, bəzi insanlar da ölüb getsələr də xatirələri hələ də qalır. Nargilənin anası Nəzakət Həsənzadəgilə gəlir, qızını subay adamın evində gördüyünə əsəbləşir. Onu danlayır. Anasını evdən çıxarır ki, mən Həsənzadə ilə nəfəs alıram. Bir də bu evə ayağın dəyməsin. Həsənzadə gəlir, oturub bircə çay içirlər. Yenə də bir gün Nargilə Postalyondan məktubu alıb Həsənzadəgilə gəlir. Məktub Aydından idi. O artıq neft mədənində işləyirdi. Mühəndis idi. Təsadüfən Nargilə və Həsənzadənin doğum günü eyni gündə idi. Birinin 19, digərində 46 yaşı olurdu. Həsənzadə etiraf edir ki, vaxtı ilə özündən 24 yaş böyük bir qadını sevmiş. Bir axşam Nargilə evində tək oturanda, anası əlində bir qab oraya gəlir. Qızına kotlet gətirmişdi. Artıq Həsənzadə və Nargilə söhbəti ətrafa yayılmışdı. Anası qızını tənbih eləyir ki, Fərəcin müdürünün oğlu səni istəyir, sən də ağlını başlayıq, qayıt evə. Artıq ailə qurmaq vaxtındır, amma qız razı olmur. Anası gedir. Nargilə gündən zavodda işləyən Rəşid hər gün bayırda Qaragilə mahnısını oxuyardı. Amma Nargilə bundan heç xoşlanmazdı.
Elə fərz eləyir ki, Rəşid ona qəsdən sataşırdı. Günlərin bir günü Həsənzadəyə nəzakətdən zəng gəlir. Nəzakət onunla çox kobud danışır. Qızından əl çəkməyini tələb eləyir. Həsənzadə isə bir ana kimi onun qızına verdiyi bu əzabları onu bir-bir üzünə vurur. Fərəcin köləsi olduğunu deyir. Nargilənin söylədiklərini telefonda anasına deyir. Nəzakət ağlayır, dəstəyə çırpır. Nargilənin dəlisov şıltaq qız olmasın, zavodda hamı bilirdi. Az qalmışdı ki, bıçaq atıb Rəşidi öldürsün. Bir neçə gün sonra Nəzakət Həsənzadəyə zəng edir. Ondan bağışlanmasını istəyir, çünki çox kobud danışmışdı. Açıb deyir ki, Fərəci heç istəməmişəm, çox zəif olmuşam. Fərəc arxadan onun telefon danışığını eşidir. Nəzakəti arxadan səsləyib kimlə və niyə danışdığını xəbər alır. Telefonda Həsənzadə səsləri eşidir. Amma Nəzakət ilk dəfə özündə cəsarət tapıb səni nifrət eləyirəm deyir. Artıq Həsənzadənin sözlərindən sonra sanki gözləri açılır. Sarısaç qız Surik Nargilənin yanına gəlir. Dərdləşirlər, o da həyatının maraqsız olduğunu söyləyir. Nargilə zavodda onun üçün də Həsənzadədən iş istəyəcəyinə söz verir. Sarısaç qız çapıq dördiklə sevgili idi. Onlar söhbət eləyən vaxt Nəzakət gəlir, amma Sarısaç qıza heç salam da vermir. Kör peşman olduğunu, əbəs yerə Nargilənin evdən çıxardığını söyləyir. Nargilə ilə barışırlar. Onu dilə tutur ki, sənin otağını ayırmışam, həm də parça da almışam ki, içimiz üçün kostüm tikdirəcəm. Qız sevinir. Nəzakət gedəndən sonra Həsənzadəyə onun gözünü açdığı, qızını ona yenidən qaytardığını zəng eləyib deyir. Artıq Həsənzadə qəti qərara gəlmişdi ki, Gəncəyə həmişəlik köçsün. Nəzakətlə telefonda sağollaşırlar. Həyəcanlı halda papirosunu çıxardıb çəkir. Yaşlı kişi və işçilərdən bir ikisi gəlirlər Həsənzadənin evinə, onlarla sağollaşır, halallaşırlar. Sən demə Rəşid Nargiləyə vurulubmuş, ilk gündən onu sevirmiş. Həsənzadəyə bunu söyləyəndə deyir ki, çalışın onların birləşməyinə köməklik eləyin. Qonaqlar gedəndən sonra Xurşudun ruhu ilə danışır, Həsənzadə çamadanlarını götürüb evinə vidalaşıb çıxır. Nargilə ilə də son dəfə görüşü vidalaşır. Nargilə getdiyini eşidəndə çox pis olur, ağlayır, amma bununla barışır. Artıq xoşbəxtliyinə qovuşduğunu deyir. Həsənzadə sağollaşıb gedir və əsər beləcə yekunlaşır.